Bakının Qaradağ rayonunda 1-ci Qarabağ müharibəsi qəhrəmanı Əli Heydər Kazımovun xatirəsinə həsr olunan bulağın açılışı oldu. Açılış mərasimi Qaradağ rayonunda şəhidin adını daşıdığı 228 nömrəli tam orta məktəbin qarşısında keçirildi. Tədbirdə şəhidin ailə üzvləri, vətən müharibəsi veteranları, rayon icra nümayəndələri də iştirak etdilər. Qəhrəmanın qardaşı Əli Kazımov onun adını daşıyan bulağın açılışını etdiyi üçün qürur hissi keçirdiyini bildirdi. Qalib xalqın nümayəndəsi kimi çıxış edirəm. Ali Başkomandan Cənab Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın müzəffər ordusu, cəsur əsgərlərimiz Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağı düşmən torpağından azad etdi. Ərazi bütövlüyümüzü təmin etdilər. Bugün məktəbimizin müəllimi olmuş 1-ci Qarabağ müharibəsi şəhidi Əli Heydər Kazımovun, Əli Heydər müəllimin anım gününə həm də onun adına inşa olunmuş bulağın açılışına toplaşmışıq. Qürur verici hisslər keçiririk, çox kövrəlirik və qürur hissi keçiririk ki, 44 günlük savaşdan sonra nəhayət ki, bütün şəhidlərimizin qisası alındı, qanı yerdə qalmadı, torpaqlarımız geri qaytarıldı. Və Əli Heydər müəllimi də böyük qürur hissi ilə anırıq. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsi şəhidi Əli Heydər Kazımov 1963-cü ildə Əli Bayramlı şəhərində doğulub. 1970-ci ildə şəhərdəki orta məktəbin 1-ci sinifinə daxil olub. 5-ci sinifə qədər burada oxuyan Əli Heydər daha sonra təhsilini Hüseyin Cavid adına 132 saylı orta məktəbdə davam etdirib. 1976-1980-ci illərdə Asəf Zeynallı adına musiqi məktəbinin fortopiano şöbəsinə daxil olan Əli Heydər 1990-1992-ci illərdə Qaradağ rayonunun sahil qəsəbəsindəki 228 saylı orta məktəbdə musiqi müəllimi kimi işləyib. Elə həmin məktəb indi onun adını daşıyır. 1992-ci il 1-ci Qarabağ döyüşləri başlayanda vətənin qəhrəman oğulları kimi Əli Heydər də döyüşə yollanıb. 1992-ci il iyunun 20-sində Füzuli rayonunun Qacar kəndi uğrunda gedən ağır döyüşlərin birində yaralanaraq Bakıya gətirilib. Lakin qırat qəlpələri səbəbindən aldığı ağır xəsarətlər nəticəsində Əli Heydəri yenidən həyata qaytarmaq mümkün olmayıb. Əli Heydər Kazımov 1992-ci il iyulun 2-sində vəfat edib.